Aile üzvlərinin qətlində ittiham olunan Əhməd Əhmədovun məhkəməsi başa çatıb. Qafqaz İnfo'nun məlumatına görə Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda qərar elan olunub. Səbinə Məmmədzadənin sədrliyi etdiyi məhkəmə tərkibi 25 yaşlı Əhmədin cinayəti anlaqsız vəziyyətdə törətməsi ilə bağlı ekspert rəyini əsaslı hesab edib. Prokuror da Əhmədin anlaqsız olduğuna görə cəzadan azad edilməsini ixtisaslaşmış xəstəxanada məcburi müalicəsini tələb edib. Əhməd son sözündə heç nə deməyib, deyəcək sözün olmadığını bildirib. Yekun qərarla Əhməd cəzadan azad edilib. Onun barəsində Maşlağı qəsəbəsində yerləşən ixtisaslaşmış psixiatriya xəstəxanasında məcburi müalicə tətbiq ediləcək. Qanunvericiliyə əsasən anlaqsız vəziyyətdə cinayət hadisəsi törətmiş şəxs məcburi müalicəyə cəlb ediləndən qeyri-müəyyən müddət sonra yenidən ekspertizadan keçirilə bilər. Əgər o sağalaraq cəmiyyətə inteqrasiya edilmiş vəziyyətə çatarsa, yerli məhkəmənin qərarı ilə azadlığa buraxıla bilər. Xatırladaq ki, bu hadisə ilin ən dəhşətli cinayəti kimi yadda qalıb. Belə ki, Əhməd valideynlərini, 9 yaşlı qardaşını, bacısını və 10 az yaşlı qızını xüsusi amansızlıqla öldürməkdə ittiham olunur. Keçirilmiş ekspert rəyləri ilə onun cinayəti anlaqsız vəziyyətdə törətdiyi təsdiq olunub. Əks halda cəzası ömürlük həbsidir.